Salam, heç belə bir şey eşitmisiniz? Mənfəətimiz superdir, amma kassada pul yoxdur. Əgər bu cümlə sizə tanış gəlirsə, deməli tam doğru ünvandasınız. Bugün biz menecerlər üçün maliyyənin o qədər də qorxulu olmayan tərəflərinə birgə baş vuracağıq. Rəqəmlərin arxasında gizlənən hekayəni anlamağa hazırsınız? Baxın, bu cümlə maliyyə direktoru deyir ki, mənfəət əladır, amma pul qıtdır. Həqiqətən də bir çox menecerin kabusudur bu, elə deyilmi? Kağız üstündə qazanırsan, hər şey əla görünür, amma bank hesabına baxırsan ki, boşdur. Yaxşı, bəs necə olur ki, bir şirkət eyni anda həm mənfəətli olsun, həm də pul sıxıntısı çəksin? Bu, əsl paradoksdur. Amma narahat olmayın, bu təhlilin sonunda bu sualın cavabını tam aydın biləcəksiniz. 38%. Bu rəqəm sizə nə deyir? Bu çox maraqlıdır. Menecerlərin maliyyənin əsasları üzrə bir testdə göstərdiyi orta nəticədir. Yəni, əgər siz də bu mövzuda özünüzü biraz çaşqın hiss edirsinizsə, bilin ki, heç də tək deyilsiniz. Əslində, əksəriyyət belədir. Məhz elə buna görə də biz bugün bu mövzunu aydınlaşdırmaq üçün buradayıq. Yaxşı, gəlin yol xəritəmizə nəzər salaq. Bugün nələrdən danışacağıq? 4 sadə addımda maliyyə dünyasını sizin üçün aydınlaşdıracaq. Əvvəlcə bu sahənin dilini anlamağa çalışacaq. Sonra o məşhur 3 əsas hesabatın nə olduğunu öyrənəcəyik. Daha sonra ən vacib məsələlərdən biri mənfəətlə nağd pulun fərqini ayırd edəcəyik. Və nəhayət, bütün bunların nəticəsində uğuru necə ölçmək lazım olduğuna baxacaq. Başlayaq. Deməli, birinci addım, maliyyənin dilini anlamaq. Və bu niyə bu qədər vacibdir? Çünki bu sadəcə mühasiblərin və ya maliyyəçilərin işi deyil, heç də. Baxın, siz bir menejer olaraq istər yeni bir məhsul bazara çıxarın, istərsə də komandanıza yeni birini işə götürün. Verdiyiniz hər bir qərarın birbaşa maliyyəyə təsiri var. Bu dili anlamaq əslində sizin əlinizdəki ən böyük güclərdən biridir. Məşhur idarəetmə mütəxəssisi Ram Charan'ın çox sevdiyim bir sözü var. Biznes əslində çox sadədir. İstər küçədə meyvə sat, istərsə də nəhəng bir şirkəti idarə et. Biznesin universal, dəyişməz qanunları var. Bu, həqiqətən də belədir. Bəzən o mürəkkəb cədvəllər, böyük rəqəmlər gözümüzü qorxudur. Amma əslində, işin kökündə dayanan prinsiplər həmişə eynidir. Əsas məsələ o sadə prinsipləri anlamaq və öz gündəlik işimizdə tətbiq edə bilməkdir. İndi isə gələk əsas məsələyə. 3 əsas hesabat. Təsəvvür edin ki, şirkət bir insandır. Onun sağlamlığını yoxlamaq üçün həkimin istifadə etdiyi alətlər var, elə deyilmi? Bax, bu 3 hesabat da biznesin sağlamlığını yoxlamaq üçün bizim əlimizdəki alətlərdir. Onlar birlikdə bizə şirkətin tam mənzərəsini çəkir, onun bütün hekayəsini danışır. Bu alətlərdən birincisi balans hesabatıdır. Bunu şirkətin müəyyən bir andakı, məsələn, 31 dekabr tarixində çəkilmiş bir fotosu kimi düşünün. Bu foto bizə nəyi göstərir? Bir tərəfdə şirkətin sahib olduğu hər şey, yəni aktivləri. Digər tərəfdə isə bu aktivlərin necə əldə etdiyini, yəni nə qədər borcu var, öhdəliklər və sahibləri nə qədər pul qoyub, kapital. Və buradakı qızıl qayda budur. Aktivlər həmişə öhdəliklər və kapitalın cəminə bərabər olmalıdır. Hər şey tarazlıqda, yəni balansda olmalıdır. Yaxşı, ikinci alətimiz mənfəət və zərər hesabatıdır. Yadınızdadırsa, balans hesabatı bir anlıq fotoydu. Mənfəət və zərər hesabatı isə bir video kimidir. Məsələn, yanvarın 1-dən dekabrın 31-nə qədər olan bütün bir ilin videosu. Bu video bizə nə danışır? Şirkətin bu müddətdə nə qədər gəlir əldə etdiyini, bu gəliri əldə etmək üçün nə qədər xərc çəkdiyini və ən sonda xalis olaraq nə qədər qazandığını, yəni mənfəətini göstərir. Və nəhayət, üçüncü, amma bəlkə də ən vacib hesabat, pul vəsaitlərinin hərəkəti hesabatı. Çox vaxt buna az diqqət yetirilir, amma əslində bu hesabat biznesin qan dövranı kimidir. O, kağız üstündəki mənfəətlə maraqlanmır, o çox sadə bir şey izləyir. Bank hesabına həqiqətən nə qədər nağd pul girdi və nə qədər çıxdı. Vəssalam. Gəlin real bir nümunə üzərindən baxaq, Amalgamated Hot Rack şirkətinin balans hesabatı. Baxın, sol tərəfdə şirkətin sahib olduğu hər şey var, yəni aktivləri, kassadakı nağd pulu, müştərilərdən alacaqları, ambardakı malları, avadanlıqları. Sağ tərəfdə isə bütün bunların mənbəyi göstərilir, yəni bu aktivlərin nə qədəri borcla alınıb, öhdəliklər, nə qədər isə sahiblərinin öz puluyla, kapital. Diqqət etsəniz, ən sonda hər iki tərəfin yeküncəmi eynidir. Balans məhz budur. İndi isə gəlin mənfəət və zərər hesabatına baxaq. Bu hesabat bizə bir hekayə danışır.
Baxın, ən yuxarıda şirkətin cəmi satışları, yəni gəlirləri var. Buradan aşağıya doğru addım-addım düşdükcə bütün xərclərimizi çıxırıq. Satılan malın maya dəyərini, əmək haqqını, marketinq xərclərini, faizləri, vergiləri, hər şey çıxdıqdan sonra ən altda, son sətirdə qalan rəqəm bizim xalis mənfəətimizdir. Məhz bu rəqəm bizə şirkətin həmin dövr ərzində nə qədər qazanclı olduğunu göstərir. Yaxşı, indi gəldik ən kritik məqama. Bu bir çox insanın çaşdırdığı bir nöqtədir. Mənfəət nağd pul deyil. Bunu təkrar edirəm, mənfəət və nağd pul fərqli anlayışlardır. Və bu fərqi anlamaq sizi bir menecer kimi həqiqətən də bir addım önə çıxaracaq. İndi sizə bir sual. Mənfəətlə işləyən, yəni qazanan bir şirkət necə ola bilər ki, iflas etsin? İlk baxışda məntiqsiz səslənir, eləmi? Axı şirkət qazanırsa, hər şey qaydasında olmalıdır. Amma cavab mənfəətdə deyil, məhz nağd pulun hərəkətində gizlidir. Gəlin baxaq, görək bu necə baş verir. Bax, bu cədvəl aradakı fərqi mükəmməl şəkildə göstərir. Deməli, mənfəət nə vaxt qeyd olunur? Siz malı satıb, fakturanı kəsən anda, hətta müştəri sizə pulu 30-60 gün sonra ödəyəcək olsa belə. Amma nağd pul, o yalnız və yalnız müştərinin pulu sizin bank hesabınıza köçürdüyü anda qeyd olunur. Eyni məntiq xərclər üçün də keçərlidir. Yadda saxlayın, mənfəət sadəcə bir fikirdir, bir mühasibət anlayışıdır. Nağd pul isə reallıqdır. O, biznesin həyatda qalması üçün lazım olan oksigendir. Gəlin bir nümunəyə baxaq. Sweet Dreams çörəkxanasının hekayəsinə. Yanvarda kiçik bir zərərlə başlayırlar, amma fevralda artıq mənfəətə keçirlər. Martda isə mənfəətləri daha da artır. Kağız üstündə hər şey əla görünür, elə deyilmi? Amma gəlin nağd pul vəziyyətinə baxaq. Fevralda bank hesabları 22.000 mənfiyə düşür, martda isə 30.000. Niyə? Çünki böyük supermarketlərə mal satırlar, amma o supermarketlər ödənişi gecədir. Digər tərəfdənsə un və yağ aldıqları təchizatçılara pulu vaxtında ödəməlidirlər. Nəticə, mənfəət artır, amma nağd pul tükənir. Tipik bir böhran vəziyyəti. Və maraqlıdır ki, bunun tam əksi də mümkündür. Elə bizneslər var ki, kasalarında hər zaman bol nağd pul olur. Məsələn, pərakəndə mağazalar. Onlar pulu müştəridən dərhal alırlar, amma mal aldıqları şirkətlərə ödənişi gecikdirirlər. Bu, onlara böyük nağd pul axını verir. Amma bu o demək deyil ki, onlar mənfəətlidirlər. Yüksək xərclər səbəbindən zərərlə dişləyə bilərlər. Deməli, nəticə budur. Sağlam bir biznes üçün bu ikisindən biri yox, hər ikisi lazımdır. Həm mənfəət, həm də nağd pul. Yaxşı, bütün bu hesabatları, rəqəmləri anladıq. Bəs sonra, bütün bu məlumatlar bizə nə deyir? Şirkətimiz yaxşı idarə olunur, yoxsa pis? Bax, bu suallara cavab tapmaq üçün biz əsas performans göstəricilərinə, yəni hamının bildiyi adıyla KPI-lara baxmalıyıq. Bunlardan birincisi aktivlərin rentabilliyidir. Qısaca ROA. Bu göstərici çox sadə, amma çox güclü bir sualla cavab verir. Şirkət sahib olduğu hər 1 manatlıq varlıqdan, istər avadanlıq olsun, istər ambardakı mal, nə qədər mənfəət yarada bilir. ROE nə qədər yüksəkdirsə, deməli şirkət öz resurslarından o qədər səmərəli istifadə edir. Digər bir vacib göstərici isə kapitalın rentabilliyidir, yəni ROE. Bu rəqəm isə daha çox şirkətin sahiblərini, səhmdarlarını maraqlandırır. Onların sualı sadədir. Bizim bu şirkətə qoyduğumuz hər 1 manat pul bizim üçün nə qədər əlavə qazanc gətirir? ROE məhz bu investisiyanın gəlirliliyini ölçür. Yaxşı, bəs bütün bu məlumatlar sizin bir menecer olaraq gündəlik işiniz üçün nə deməkdir? Gəlin baxaq. Əgər satış sahəsindəsinizsə, sadəcə daha çox satmağa fokuslanmayın, həm də mənfəətli satış etməyə çalışın. Əgər əməliyyatlara cavabdehsizsə, yadda saxlayın ki, ambardakı hər bir artıq mal əslində orada donub qalmış nağd puldur. O pulu azad edin. Marketinq menecerisinizsə, xərclədiyiniz hər manatın şirkətə nə qədər dəyər gətirdiyini ölçmənin yollarını tapın və ən əsası, hansı şöbədə işləməyinizdən asılı olmayaraq, hamınız büdcənizə nəzarət edərək xərcləri idarə etməlisiniz. Bu, hər kəsin işidir. Və sonda sizi bir sualla baş-başa buraxmaq istəyirəm. İndi ki bu əsasları bilirsiniz, sabah işə gedəndə öz şirkətinizin maliyyə hesabatlarına bir də nəzər salın. Amma bu dəfə fərqli bir gözlə. O rəqəmlər sizə nə deyir? Sizin şirkətinizin hekayəsi nədir? Unutmayın, bu hekayəni oxumağı bacarma sizi sadəcə bir menecer yox, daha təsirli bir lider edəcək.